Lənkəranda oteldə yanğın başlayıb. Hadisə Lənkəran rayonunun Göyşaban kəndi ərazisində yerləşən Panorama oteldə baş verib. Yanğının söndürülməsi üçün hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğından mühafizə hissəsinin texnikası və canlı qüvvəsi cəlb olunub. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, Panorama oteldə baş vermiş yanğın söndürülüb. Xəsarət alan yoxdur. Qeyd edək ki, bir neçə il əvvəl sözü gedən oteldə qətl törədilib. Kriminal aləmə yaxın şəxslər arasında baş verən münaqişə zamanı bir nəfər tapança ilə vurularaq qətlə yetirilib. Hadisədən sonra otel fəaliyyətini dayandırıb. Bir müddət əvvəl isə başqa sahibkar tərəfindən yenidən fəaliyyətə başlayıb. Xəbər verdiyimiz kimi, ötən gecə Zeynalov Namiq Pirioğlu yaşadığı evdə özünü asıb. O, yaxınlarının köməkliyi ilə xəstəxanaya çatdırılıb. Namiq Zeynalov hazırda reanimasiyadadır. Danışa bilmir. Xatırladaq ki, 39 yaşlı rejissor uzun müddət ictimai televiziya və radio yayımları şirkətində işləyib. Hazırda o, Azərbaycan Dövlət Televiziyasında işləyir. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Nizami rayonu Mikayil Əliyev küçəsi yaxınlığında yanğın olması barədə ilkin məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri çağırış üzrə cəlb olunub. Əməliyyat şəraiti qiymətləndirilən zaman təkər tullantılarının yandığı məlum olub. Yanğından mühafizə qüvvələrinin operativ müdaxiləsi nəticəsində yanğın geniş əraziyə yayılmasına imkan verilmədən qısa müddətdə söndürülüb.